Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar sabah paytaxtın bəzi yollarında nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Bu haqda Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin polis kapitanı Araz Əskərli məlumat verib. Sabah səhər saat 8-dən etibarən tədbir yekunlaşana dək Xətai rayonu Xocalı prospekti Ana Fəryadı abidəsi qarşısında keçiriləcək yürüyüş tədbirinin təhlükəsiz təşkil edilməsi məqsədi ilə Xocalı prospekti ilə nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaqdır. Xocalı prospekti ilə keçişən və bu prospektlə bitişən bütün küçə və prospektlərdə avtomobillərin hərəkətinə müvəqqəti məhdudiyyət qoyulacaqdır. Araz Əskərli vətəndaşlardan Ana Fəryadı abidəsini ziyarət edərkən izdihamın yaranmaması üçün alternativ yollardan istifadə etməyi məsləhət görüb. Nəcəfqulu Rəfiyev küçəsindən başlayaraq Ana Fəryadı abidəsini ziyarət etdikdən sonra Şah İsmail Xətai metro stansiyasının qarşısı ilə Natiq Əliyev küçəsinin kəsişməsi istiqamətində hərəkətlərini davam etdirsinlər. Daxili İşlər Nazirliyinin əməkdaşı ziyarətçilərə nəzərdə tutulmuş əraziyə şəxsi nəqliyyatla gəlməmələrini, ictimai nəqliyyatdan istifadə etmələrini tövsiyə edib. Minayə Zamanova, Baku TV.